Bismillahirrahmanirrahim. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Salam aziz ve hürmetli izleyiciler. Her birinizi mübarek Ramazan ayında hoş gördük. Bu mübarek Ramazan ayı hakikaten bereket dolu bir aydır. Ve bu ayda Ehl-i Beyt tarafından bizim için çok sayıda dualar nəql olunub ki, həqiqətən İslam aləminin belə deyək, fikri olan, dəqdəqəsi olan bir dualardır. O dualardan biri hamımızın gündəlik vacib namazlardan sonra oxuduğumuz bir duadır. Ki onun birincisi ya Əliyyü ya Əzim duasıdır. İkincisi isə Allahumma ədxil ələ əhli quburi surur ünvanından başlayan duadır. Bu duanın birinci ünvanı Allahümme ədxil ələ əhli quburi surur. Bu cür başlayırıq bu mübarək ayda. Hər bir vacib namazdan sonra bir dəfə bu duanı oxumaq tövsiyə olunur. Yəni gündə 5 dəfə bu duanı oxumaq tövsiyə olunur. Çünki bu duanı oxumaq insanın qəlbini həmişə huzuru qəlb gətirər insana. İnsanın qəlbi Allah dərgahında ruhu öz xasiyyətini tapar. Daşlaşmaz ruhu. Öz xasiyyətinə ruhu qaytarar bu dua. İkinci xüsusiyyəti bu duanın budur ki, insanı bağışlanmış insanlardan qərar verə. Niyə? Çünki bu duada insan özü üçün heç nə istəmir. Bütün istədiyi şeylər bu duanın dünyəvi, ahirəvi və həmçinin ictimai bir məsələlərdir. Baxın, bir müsəlman kimi bəlkə bədə bu duanı, mənasını başa düşməyərəkdən bəzi vaxt oxuyuruq adətən ərəbcə, amma mənasına da diqqət eləyək və ona görə də bu duanın şərhinə bizim ehtiyacımız var. Dua bu cür başlayır. Allahümme ədxil ələ əhli quburu sürür. Ey mənim Allahım, qəbir əhlinə şaddıq nəsib elə, şaddıq ver qəbir əhlinə. Ölülərimiz necə şaddanır? Əgər rivayətlərə baxsaq, görərik ki, bizim ölənlərimizin şaddanmağı necə olur? Nə yolla şadlanılır? Rivayətlərin birində Peyğəmbərdən nəql olunur bizim üçün ki, Həzrət Rəsulullah buyurur, hər cümə möminlərin ruhu onların asimanın bərabərində öz evlərinin üzərinə baxar. Məsələn, əgər atan dünyadan gedibsə, təsəvvür elə ki, atan asimandan, evin bərabərindən, göy aləmindən evə doğru baxır. Nəsə istəyir, nə istəyir? Deyir, qəmli halda durar və öz ailəsinə, oğul uşağına, ata anasına üz tutar, deyər ki, bizlə mehribançılıq elə. Ölülərlə necə mehribançılıq eləyək axı? Deyər, bizlə mehriban ol, o mal ki, var dövlətdən ki, nə həddə sənin əlində var, sən ondan sədəqə ver, ehsan elə və savabını mənim üçün niyyət elə. Sən onu mənim üçün niyyət eləyəndə mən şad olam, mən mehriban olam. Və hədisin davamında buyurur ki, hətta bir çörək belə öz ölün adından ehsan versən, o çörəyi mələklər gətirər belə deyək, onun savabını nur halda qəbirə daxil olar və qəbirdə qəbir sahibinə verirlər ki, bu sənin adından ehsan olur. O savab bir nura çevirlər, o nur isə ruhu canlandırar, ruhu işıqlandırar, şadlıq gətirər. Bəzi vaxt bizi qıraqdan bir nəfər güldürəndə gülürük, şaddanırıq. O bizə yemək vermir ki. Bəs bəzi vaxt ruhumuzun nura və gülməyə ehtiyacı var. Və odur ki, ehsanın savabı bizim ruhumuzu, ölənlərimizin ruhunu güldürür. Və odur ki, hər cümə,
hər cümə bizim evimizə nəzarət eləyib, bizdən əlimizdə olan maldan ehsan etməyimizi bizim üçün istəyərlər. Və digər şey ki, İmam Sadiq əleyhissalamdan hədisdə var, buyurur, belə nəql olunur ki, İnnəl meyyitə ləyəfrəhu bittərəhumu əleyh. Meyyit sevinər, ölü sevinər nəylə? Ona rəhm olunmağından, vəl istixvar və onun bağışlanmağını Allahdan istəməklə. Kəma yufrəhul həyyü bil hədiyyəti. Necə ki, diri insanlar hədiyə versən sevinər, meyyit də onun günahının bağışlanmağını Allahdan istəsən sevinər. Və odur ki, bu mübarək ayda birinci cümlə duamız budur ki, ilahi, ölülərimizə şadlıq nəsib elə. Bəs onları şadlandırmağı yaddan çıxartmayaq. Digər ibarət ki, bu duada istəyirik, o budur Allahum məğni kullə fəqir. Dörd şeyi arxaba arxaya bu duada istəyirik. İlahi, məni fəqirlikdən ehtiyatsızlığa çıxart. Çünki fəqirlik, kasıblıq elə bir şeydir ki, İmam Sadiq əleyhissalamdan hədisdə var, buyurur ki, fəqirlik evin bir qapısından girdikdə iman o bir qapısından çıxar gedər. İlahi, bu ayın ehtiramına bizi fəqirlikdən nicat ver, ya Rəbbim. Allahümme şbi kullə cain. İlahi, bu mübarək ayda bütün acıları doyuzdur. Allah Teala bu ayda bizim az qalmağımızı bir neçə saat, 15-16 saat özü bir proqram əsasında istədi. İstədi ki, hətta varlılar az qalmağın hissini bilsinlər. Və bu mübarək ayı bir ayı qərar verdi ki, o aclıq o varlı insanların ruhuna yatsın. Bilsin ki, bir ay az qalmaq nə deməkdir? An-ba-an saata baxıb iftar zamanını gözləmək nə deməkdir? İnsanlar var ki, iftar zamanı belə keçir, yenə acdılar. Onların düşüncəsini, onları düşünmək üçün, onların halını yaşamaq üçün Allah Teala bu ayı bizə qərar verdi ac qalmaq vasitəsindən. Və duanın bu hissəsində Allahümme şbi kullə cain, Allah deyir, yadına sal. Və onlar üçün dua ilə, hətta dünyanın ən zəngin insanı olsam belə, onlar üçün dua ilə və onların infaqını, sədəqəsini yaddan çıxarma. Digər qisməti bundan ibarətdir. Allahum məqsi kullə uryan. İlahi, bu ayda bizi həya paltarıyla, bu ayda həqiqi paltarı olmayanları, geyimi olmayanları geyim yetirməklə sevindir ilahi. Bu ayın ehtiramına, çünki həqiqətən geyimin özü insanın yaraşığıdır. Hətta baxsaq görsək, andın hökmlərində bir nəfər andını bassa, kəffarəsindən biri hökmdə nədir? 10 nəfəri geydirmək, 10 nəfəri yedirdi bitirmək. Bu geyim, yemək bir insan üçün çox önəmlidir. Və Allah deyir, geyimi olmayanları da yada sal. Nəinki Ramazanda az qalırsan, bu az qalmağından təkcə azları xeyr, geyimə ehtiyac olanları da yada sal və geyim vasitəsi ilə infaq elə. Birinə al, hədiyə ver. Və hətta deyərdim, öz köhnə paltarlarımız, öz köhnə geyimlərimiz ki var, onlar ki, da yararsız hala düşmüyüb, bəzi insanlar tez-tez libaslaşır, heç olmasa onları ehtiyaclı insanlara sədəqə verməklə onları şad eləyək. Allahum məqzidəynə kulli mədin. Çox insanların dərdidir, borc dərdi. Ki bu ayın ehtiramına ilahi borcu olanların borcunu qaytar. İmam Sadiq əleyhissalamdan hədisdə var. İmam buyurur ki, Allah Teala dünyada olan kasıb insanları hesablayır və varlı insanlara o kasıb insanların ehtiyacları ödənəcək qədər də ruzi verir. Xumsundan, zəkatından. Deyir, o xumsunu, o zəkatını çıx, bütün dünya müsəlmanları öz xumsunu, zəkatını çıxsa, dünyada olan müsəlmanlar, kasıb insanlar, o xums və zəkat onların payıdır, onların aclığı, susuzluğu aradan gedər. Allahın belə bir dəqiq ölçüsü var ki, kasıb insanların sayı qədər varlı insanlara ruzi verər, qazandırar.
Der, vermirsən eybi yoxdur, vermə. Bir dəfə onları yad eləmə, iki dəfə yad eləmə, üçüncü dəfə səni elə bir bəla yad eləyir ki, əlində olan hər nə varsa, onu əlindən çıxarırsan, itirirsən. Ondan nə bilim, ürək xəstəliyi, şəkər xəstəliyi, təzyiqin qalxmaqları hamısı sənə nəsib olur. Bu ayı qərar verdin, bu ayda öz sağlamlığını düşün. Allahumma fərric ən kulli məkruh. İlahi, qəm insanı sarsıldır, qəm insanın ruhunu yeyir. Bu ayda qəm qüssələri bizdən uzaq elə ilahi. Qəm qüssənin uzaq olmağının bir yolu tövbə və istiğfardır. Əstəğfirullahə Rəbbi və ətubi iləy. Əstəğfirullahə min kulli zəmbin əznəbduhu. İlahi, tövbə eləyirəm bütün o günahlar ki eləmişəm. Qəm qüssəni inanın ki aradan qaldırar. Yolu budur. Və digər bir hissəsi bundan ibarətdir ki, Allahumma rudda kullə qərib. İlahi, bütün qəribdə olanları öz vətənlərinə qaytar. İlahi, səni ant veririk qərib imamımız, İmam Rizanın həqqinə, qəriblikdə olanlarımızı öz vətəninə qaytar. Onlar ki, çətinlikdədir, qəriblikdə çətinlikdədir, onları öz vətəninə qaytar. Allahumma fukka kullə əsir. Nə ki, İslam aləmində nə qədər əsir var, onları hamısı azad olmuşlardan qərar ver, ilahi. Bizləri də bu mübarək ayın ehtiramına nəfsimizin əsirliyindən xaric elə, ilahi. Şəhvətlərimizin əsirliyindən xaric elə, ilahi. Bu ayda biz səndən bunu istəyirik. Və Allah da bizə deyir, bu ayda mənlə bu şəkildə danışın, bu cür danışın. Allahumma əsli kullə fasidin min umuril muslimin. İlahi, İslam və müsəlman aləminin bu ayın ehtiramına işlərində olan bütün xarabçılıqları və fəsadları aradan qaldır. Onlar islah ilə, işlərini islah ilə, ta İslam ümməti bərəkət tapsın, ilahi. Allahumma şfi kullə məriz. İlahi, səni ant veririk bu ayın ehtiramına, ya Rəbbim. Bütün xəstələrə şəfa ver. Həm ruhi xəstələrə, həm cismi xəstələrə şəfa ver, ilahi. Xəstəlik insan həyatında çox ağır bir şeydir, ilahi. Bu ayın ehtiramına özün şəfa ver. Allahumma suddənə fəqrənə bi ginaq. İlahi, kasıbçılıq elə bir şeydir ki, bu duada iki dəfə təkrarlanıb, ilahi. Bu ayın ehtiramına bizi kasıbçılıqdan nicat ver, ilahi. Həm mənəvi kasıbçılıqdan, həm maddi kasıbçılıqdan nicat ver, ilahi. Bəzi vaxt görürsən, bəzi insanları var, insanlar vardır ki, onlar çox varlıdırlar maddi baxımından. Amma özlərini tapa bilməyiblər. Hey ağlamaq, hey sızıldamaq, hey qazanc arxasınca qazanc, amma özünü tapa bilməyib. Baxırsan, görürsən, cəmiyyətdə bir dəyəri yoxdur. Bir hörməti yoxdur. O mənəviyyətdən kasıbdır o bədbəxt. İlahi, bizim maddi kasıbçılığımızı mənəvi kasıbçılığımızla yan-yana inkişaf elətdir, ilahi. Bu mühümdür. Birini birindən artıq, digərini digərindən əksik eləmə. Bunlar yan-yana olduqda insan həyatında gözəl nəticə ala bilir. Allahumma ğayyir su əhalinə bi husni halik. İlahi, bizim pis halımızı bu gözəl ayın ehtiramına yaxşı hallara çevir, ilahi. Allahumma qzi ənnəddəyn və əqninə minəl fəqir innəkə ələ kulli şeyin qadir. İlahi, borc məsələsi yenə təkrar olunur, ilahi. Bu xəstəliklərin hakim olduğu bir devirdə, bu insanların sıxıntılarının hakim olduğu bir devirdə, onların işlərinin, ticarətlərinin dayandığı bir devirdə borc əhəlinin bu ayın ehtiramına borclarını qaytar inşallah. Vəğnina minəl fəqri innəkə ələ kulli şeyin qədir. İlahi, üçüncü dəfədir ki, kasıbçılıq məsələsi bu duada qeyd olunur, ilahi. Sən hər bir şeyə qadir olan Allahsan, ilahi. Bizim kasıbçılıqlarımızı, mənəvi və maddi kasıbçılıqlarımızı bu ayın ehtiramına özün aradan apar və bizə dəyərli və əzəmətli ay olan Ramazan ayında hər bir şeyin varlığını bizim üçün dadızdır, ilahi.
Vesselamu aleykum ve rahmetullahi ve berekatuhu.